Del kanal izleyicilərimiz hal-hazırda Masazır qəsəbəsində A5 dilən kompleksdəyi 569 nömrəli marshrutun yolunda 1.7 sotun içində özü üçün iş olunmuş 3 otaqlı ev təqdim edirəm. Evdə hal-hazırda yaşayış var. Yaxınlığında da bir başqa marshrut var, avtobusla metrosuna gedir. Reyette ev sahibi özünə uyğun şərahlı düzəldilib. Evin dörd bir tərəfinə də hərəkət et etmək mümkündür. Döşəmə gördünüz ki, granit. Ağlana üzlənlik ev yerdən bu hissədən kürsülüdür. Aytdı evet, bu hissəsində çöl ayaq yolusu da var. Burdan belə bir evin yanı keçməyə yeri var. Yəni evin yüngül hissəsi qabaqdadır. Arxası siz gördüyünüz kimi aşağıdır. Və kürsü hissəsindən də bax gördüyünüz kimi boy səviyyəsində hərəkət eləyə biləcək belə bir şəraitli bir yeri var. Evin kombisi var, sənədlər çıxarılıb. Yəni torpağın sənədləri var. Təyinatı kənd təsərrüfatı də evin sənədi alma hal-hazırda mümkün deyil. Az vaxtdan sonra almaq mümkün olacaq. Belə bir həyətidir, ümmi görünüşünü görürsüz. Maşın rahat şəkildə keçəcək, otub durma yeri də var. Gördüyünüz tikinti materialları xalısız evdə xırda-parta işlə görülür və evin içə də daxil olub evin içindəki olan şərhəti göstərəcəm sizlərə. Evin içə də daxil olmuşuq. Gözəl proyekti var evin. Dəhliz qapıları birbaşa dəhliz açılır, bax belə gördünüz kimi. Otaq qapıları dəhliz açılır. Ev əvvələ deyim, 3 otaqdır. Burada bizim qonaq otağıdır. Evin qiyməti video görüntüsünün məlumat yerində var, nəzər salıb baxa bilərsiniz. Tam səliqəli, təmirli bir evdir. Qaz, su, işıq, kanalizasiya hər bir şey var. Ümumiyyətlə bir daha təşəkkür edirəm. Vasazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda yerləşir, Hakimovosov küçəsidir. A5 deyilən kompleksdədir. Sənədlərdə çıxarışdır, torpağın kupçusu var, təyinatlı kənd təsərrüfatıdır. Və qonaq otağına baxdıq, keçirəm çıtdə yataq otaqlarını bir-bir göstərəm. Belə bir yataq otağıdır. Tam Gördüyünüz kimi də təmiridir. Evin kombisi var, işləkdir, tam istididir evlər. Və burada da bizim digər yataq otağıdır evin. Evin bu hissəsində hamam otağımız var. Tam təmiridir. Aksessuarlar hamısı var, işləkdir. Və sizə burada sonuncu yataq otağını göstərirəm. Sonuncu yataq otağıdır və gör yataq otağıdır. Evin bütün pəncərləri açıqdır, yəni bağlı pəncərəsi yoxdur. Qiymət üzrə götürülmə məlumat yerindədir. Nağd satılır. Qiymətlə bağlı endirim evi baxana soruşmaq mümkündür. Və keçirəm sizlərə evin sonuncu göstərəcəyəm. Yer mətbəx hissəsidir. Mətbəx mebeli və kombisi qalır. Son qədər izləyin. Mətbəx hissəsidir. Hazırdır. Əvvəl dediyim ki, bu mətbəx mebeli qalır. Böyük pəncərəyə nədir mətbəxi də mətbəx və qonaq otağı. Eyni ölçüdə olan pəncərələrlədir. Qiymət üzrə götürülmə məlumat yerindədir. Nəzər salıb baxa bilərsiniz və döşəmə də strip oldu. Son qədər izləyiniz. Təşəkkürlər.